ki, bəli, məhz 1956-cı ilin bu günündə Nəcibə Məlikovanın bu sözləri ilə Azərbaycan televiziyası ilk efir fəaliyyətinə başladı. Zəngin ənənəyə malik olan Azərbaycan televiziyasında işləmək təbii ki, biz gənclər üçün qürur vericidir. 4 ildir ki, burada fəaliyyət göstərirəm və öncələr düşünürdüm ki, Azərbaycan televiziyasında kəşke təcrübə keçərdim və yaxud da ki, işləyərdim. Bugün o gündür, qismət olub belə deyək ki, və bu illərdə ilk dəfə ölkəmizdə yaranan televiziyada çalışmaq bir gənc üçün, ümumiyyətlə burada gördüyünüz kimi də kadrlar, əksəriyyəti gəncdir, burada çalışmaq özü bir fəxirdir, qürurdur. İndiki vəziyyətdə Azərbaycan televiziyasının texniki avadanlığı, texniki təchizatı Avropa televiziyaları ilə demək olar eyni səviyyədədir. Düzdür, bunu arxa planda tamaşaçı görmür. Amma verilişin keyfiyyətində, efirin səviyyəsinə baxanda isə bu artıq gözlə görünür. Bunu hiss etmək üçün mütəxəssis olmağa ehtiyac yoxdur. Deyə bilərəm ki, canlı efirin hər bir dəqiqəsi, hər bir saniyəsi həyəcan vericidir. Çünki heç bir şeydən sığortalanmamısan canlı efirdir və ən əsası odur ki, böyük bir komandanın işini təqdim edirsən və təqdimat gözəl olmalıdır ki, tamaşaçılara aparıcı, səlis şəkildə, gözəl şəkildə bu xəbərləri çatdırmalıdır. Çünki komandanın işinin uğurlu alınması, uğurlu təqdimatı məhz səndən asılıdır. Bir insan ömrünə bərabər bir yaşdır və bu illər ərzində Azərbaycan televiziyasında minlərlə peşəkar yetişib. Bugün Azərbaycan televiziyası həm də çox gözəl bir auditoriya formalaşdırır, çox sağlam bir auditoriya formalaşdırır. Bir köprü rolu oynayır vətəndaşlarla, cəmiyyətimizlə, dövlət arasında. Eyni zamanda Azərbaycan televiziyası bugün informasiya cəbhəsində, ön cəbhədədir informasiya müharibəsində. Mən onların hər birini, həmkarlarının hər birini uğurlar arzu edirəm. Sizi də təbrik edirəm. Bizim gənclərimizdən siz, bundan sonra Azərbaycan televiziyası hər il olduğu kimi yeni gənclərdən ibarət, media işçilərindən ibarət bir nəsil yetişdirir. Ümid edirik ki, biz onlara yaxşı örnək olarıq. Media komandası olaraq Azərbaycan televiziyasının əməkdaşlarını 67 yaş münasibətlə təbrik edir, işlərində və fəaliyyətlərində uğurlar arzu edir.